insanlar ümumiyyətlə ancaq çətinlik anında dua edir. Bu davranışın yanlışlığı Quranda necə bildirilir? Qurana əxlaqından uzaqlaşanlar ancaq başlarına bir xəstəlik, bir sıxıntı ya da bir bəla gələndə dua edirlər. Belə hallarda Allaha sığınan və qarşılarına çıxan sıxıntılara aradan götürüb nemət verməsi üçün gezə gündüz ona dua edən insanlar bu vəziyyətdən xilas olan kimi tez dəyişirlər. Allah'a dua etməyi və onlara verdiyi nemətə görə ona şükür etməyi yaddan çıxarırlar. Bu onların həqiqi mənada iman gətirməməsindən irəli gəlir. Çətinlik və sıxıntı anındakı hal və hərəkətlərinin səbəbi isə çaresiz qaldıqlarına başa düşmələridir. Allah'a qarşı olan qeyri-səmimi davranışlarını və həqiqi əxlaqanlayışlarını isə bu sıxıntıdan xilas olanda dərhal ortaya qoyurlar. Quranda belə adamların nümayiş etdirdiyi ikiüzlülük və qeyri-səmimi davranışlar barədə bunlar bildirilir. Onları ətrafına kölgə salan uca dağlar kimi dalğalar bürüdügü zaman onlar dini Allah'a məxsus edərək yalnız ona dua edərlər. Allah onları Sağ-salamat quruya çıxartdıqda içərlərindən bəziləri orta mövqe tutar. Bizim ailələrimizi yalnız çox xain, nankor olanlar danarlar.